Alo. Bəli, salam Zaur müəllim. Mirqamət bəy, necəsiniz? Sağ olun Zaur müəllim. Mirqamət bəy, siz Qorkidə yaşamısınız, yoxsa harda? Mən Kazan şəhərində yaşamışam. Kazanda. Bəli. Siz mehmanı tanıyırdınız? Mən mehmanı əvvəllər tanımamışam Zaur müəllim. Aha. Deməli 2013-cü ilin axırlarında mən Azərbaycana gəldim. Aha. Bir şey qayıtmadım. Yəni stop qoyulmuşdu, 5 illik qayıtmadım, daha buradayam. Aha. Amma orada da bazarda işləyirdik belə qış aylarında. Alver getməsi getmirdi. Stroykalarda da belə obyekt götürürdük, işləyirdik qışı keçirmək üçün belə. Aha, aha. Orada bir obyektdə işləyirdik. Yəni mən də işçilərim, mənim də işçilərim vardı. Mən özüm də işləyirdim. O adamın da, o ki, indi bax bu dəqiqə hal-hazırda şəkildə gördüyüm oğlanın bu siması deyil. Bu, bunun cavanlıq şəkildə. Bəli, bəli. Mən gördüyüm bunun haradasa, olar bir 40 yaş, 38 yaşından mən danışıram. 38, 37, belə. Aha. Və oturduq, abed eləyəndə elə bir yerdə yığışırdıq obyektdə, soyuq havaydı, şaxtaydı da. Aha. Və oğlanla Mişa deyirdilər, daha mən mehman olduğunu bilmirəm. Elə Azərbaycan uşaqları da Mişa deyirdilər ona, yəni onu tanıyanlar belə. Aha. Oturduq, söhbət elədik. Dedim, sən burada yaşayırsan, bəs biz burada yaşayırıq. Da mən uzun illər Kazanda yaşamışam, Tatarstanda yaşamışam. Bəli. Dedi, yox, mən bura təzə gəlmişəm. Mən 2 dəfə stroku yatmışam, başqa şəhərdə, Rusiyanın hansısa bir şəhərində. Aha, 2 dəfə həbsdə olubdu. Bəli, 2 dəfə həbsdə olub. Dedim, mən Azərbaycana uzun illərdir ki, getmirəm. Aha. Getməmişəm. Dedi hardandı, hansı bölgəmizdəndi? Görənboyun Dəli Məmmədli kəndindən. Mehmandı da. Mişa deyirdilər. Ona yoldaşları arada Eyvazov da deyir. Eyvazov belə bir də ki, bilirsiniz mi? Yox, atasının. Bəli, bəli. Atasının adı Eyvazdı. Atasının adı Eyvazdı. Eyvaz, belə bir deyirdilər. Yəni mən deyimi indi mən sizə deyirəm Zaur müəllim, bir dəqiqə bir şey. Bəli. Mingəçevirdən bir oğlan var idi. Bəli. Alim adında oğlan. Aha. O onun tikintisində işləyirdi. Onun obyektində. Yəni o da adamları qoymuşdu. Bəli. Özü də ki, deyim sizə, yəni belə laf mərifətli olanlardan biridir. Ha, iş ya, öz çörəyi qazanan. Kazanda, Kazandadır o. Kazandadır hal-hazırda. Mən 2013-cü ildən stop qoydum mənə. Mən getməmişəm Rusiyaya. Aha. 2013-cü ildə Kazanda onun tikintisi var idi da, mən belə başa düşdüm. Yox, o da iş götürmüşdü. Yəni alim adında bir oğlan vardı Mingəçevirdən, prorabdı, baş prorab idi. Deməli, Tatarstanın Kazan şəhərində 2013-cü ildən siz deport olub gəlmisiniz. Deportdan qabaq, təxminən nə qədər il qabaq siz ondan orada görüşmüsünüz? Nə qədər müddət? Neçənci ildə gördünüz onu? İl yarım, 2 il belə bu bradələrdə. 2011-2012-ci illərdə. Bəli, bəli, bəli. Orada, deməli, alim adında, Mingəçevirdən olan alim adında oğlan da onun tikintisində işləyirdi. Yox, alimin içində o işləyirdi. Yəni alimin tikintisində o işləyirdi. Alimin obyektinə işçilər qoymuşdu, elə bil ki, 10 işçiləri vardı da, yəni bir... Aha, deməli, alim o tikintisi yeri var idi, Mingəçevirdən olan alimin tikinti yeri var idi. Orada da prorab, yəni başlarının üstündə dayanırdı da o tikintidə işləyən adamların. Bəli, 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 bəli. Aydındır. Və bəli. Deməli, Eyvazov da deyirdilər ona, belə deyirsiniz. Eyvaz da deyirdilər, Mişa deyirdilər. Amma mən bunun sifətini, bu cavanlıq şəkilidir. Bunu mən indi gördüm efirdə. Aha. Mənə, bilirsiniz, yəni mən 100% əmin olsaydım ki, həmən vaxtı bu ana axtarır oğlunu. Üzündə çapığı falanı var idi mi? Üzündə hər hansı bir çapığı falan var? Çapıq vardı, üzündə çapıq var idi. Mən prosto hansı üzündə olduğunu bilmirəm. İndi buradan gedəndə bəlkə orada gedib olubdur. İki dənə həbsdə deyir olub. Bir də kimya anadan bir şeyi soruşur. Xahiş edirəm sizdən Zaur müəllim. Buyur. O bir şey deyirdi. O deyirdi, mövsümü olanda meyvə tərəvəz alverinə çıxırdıq deyə kətlərdən. Alver edib ya yox o belə. Bəli, bəli. Arada inək alveri, dana alveri, sonra meyvə tərəvəz alveri. Yox, dana yox, dana. Şey, ancaq mer meyvə idi. Mer meyvə deyir eləyibdir. Bir də zapça satırdı, Qorkidə. Fakralı kəndində oğlanlar var idi. Onların zapçasını satırdı. O vaxt? O vaxt. Aha, amma meyvə alver eləyirdi mi? Meyvə alveri deyir eləyirmiş. İndi alver eləyirsə hər şeylə məşğul olur da adam. Mən buradan Kazana, bizim Tatarstanda... Sizin yox, indi Tatarstanda... Bəli? Zaur müəllim, Kazanda yox. Burada, Azərbaycanda olanda... Bəli, bəli, burada eləyirmiş, bəli.
Bak o deyirdi, deyirdi ki, mən biz çıxardıq deyir, mövsümü də, meyvə olan vaxtı çıxardıq deyir, kətlərdən də, haradansa da, indi yaxın kəndi, uzaq kəndi bilmirəm. Bakı Azərbaycanda olan da eləyibmi? Eləyib, anası təsdiqləyir, deyir, eləyibdir. Bəli, bəli, onu söyləyir. Aydındır, sizin Kazanla indi əlaqələriniz varmı kimlənsə, bir alimlə və yaxud da digərləri ilə, kimlənsə əlaqəniz varmı? Zaur müəllim, demək olar ki, mənim 5 ildir bunlar, heç kimlə əlaqəm yox. Aydındır, o zaman biz Kazana buradan, indi sizlə oradan koordinatları alıb, buradan müraciət eləyək ki, 2 dəfə həbsdə olubdur.